Xətai rayon sakininə məxsus Hyundai markalı avtomobilin 10-0B-917 dövlət nömrə nişanı Əhmədli qəsəbəsi ərazisində itib. Tapan şəxsi mükafat gözləyir. Xəzər rayon sakini Suzana Musazadəyə məxsus pul kisəsi itib. Pul kisəsində külli miqdarda pulla yanaşı daha bir neçə şəxsi sənəd olub. Avtomobilin 10-SJ-002 dövlət nömrə nişanı itib. Tapan şəxsi mükafat gözləyir. Eynullayev Zabilə məxsus pensiya kartı və bir neçə sənədlərdə olan pul kisəsi itib. Qadir Muradova məxsus sürücülük vəsiqəsi itib. Ötən il 3 dekabr tarixində Gəncədə yol nəqliyyat hadisəsi zamanı dünyasını dəyişən Dünyaxanım İsmailovaya məxsus əl çantası itib. Çantada müxtəlif sənədlər, açarlar, pul və qızıl olub. Avtomobilin 90 BV 140 dövlət nömrə nişanı tapılıb.